Allah'ın salamı olsun. Hamınızı salamlayıram. Bakıxanovda tam mərkəzdə, Aygün Molun yanında görürsünüz Teras Park. Teras Parkdan sizə teraslı ev göstərəcəm. Bax, teras hissəsidir. Görürsünüz, bax. Həm məhliyə baxır, həm qabağı terasdır. Hər tərəfə baxır. Yəni bu bunun elə bir ki, qabaq hissəsidir. Bağ eləmək olar. Qəşəng. Bu tərəfdə ateistdir, bax. Aygün Moldur, görürsünüz. Bakıxanov rezidensi binasıdır. Yerləşmə yeri idealdır. Park deyil, baba parkdır, görürsünüz. Buradan düz şey görsən, çox uzaq. Amma 19-un 17-ci mərtəbəsidir. 19-un 17-ci mərtəbəsindəyik. Bütün elə ki, bax, bütün razın ayağı altındadır. Vallahi bütün razın ayağı altındadır. Gedək evin içi ilə sizi tanış edeyim. Həmişə çəkilişlərə məhəlləsindən başlayacaq. Bu səfər terasından başladıq. Koridora keçək. Bax, bu evimizin koridor hissəsi. Görürsünüz, bu bura koridor. Çöl qapısından girdiyim, bura çöl qapısı. Buranı da göstərim, deyil mi? Bax. Girdin evə, padmayaqdır. Burası sanuzeldir, dənə. Qaranlıq deli görsənmir, elə ışıqlı olan yerləri mən görsədim sizə. Burada bir boş yerdir, yəni qardırop, mardırop, nasıl eləmək istəsəz eləyərsiniz. Deməli, bir dənə otaq buradadır, yəqin ki, kuxunanın yeridir. Turbalar buradadır. Alma turba. Yəni kuxuna da eləyə bilərsiniz, otaq da eləyə bilərsiniz. Padmayaqdır da zövqə uyğun istənilən vəziyyətdə təmir eləmək olar. Bax, 2 dənə otaq yanmayandır burada. Buradan da terasa, əlavə də balkona çıxış var. Yağış burada təsir edib deyəsən. Bu da balkonudur yəni. Neftçilər tərəfdir. Buranı göstərdim. Neçə otaq oldu? 4-5 otaqdır. Burada bir istəsən zal, istəyən otaq, yəni zövqə uyğun istənilən vəziyyətdə şey eləmir. Burada otaqçı sanuzel yəqin ki, elə nəzərdə tutulub. Buradan da bu tərəfdə balkona çıxa bilirsən. Göstərdim hamısını bir tam məlumatlı. Bax, bu da həyətə baxır. Balkonda həyətə baxır, gördünüz. Həyətdə maşanlar göstərində hər tür şərait var həyətində. Yəni, ümumi 5 otaqdır. 5 otaqdır. Qiymət barədə inşallah şərhlərdə deyəcəm. Bax, otaqlar geniş, koridor geniş. Terasımızda. Qiymət barədə deyəcəm inşallah. Böyle 100 kvadrat rahat terası var bura. Əlaqə saxlayın, bax. Görürsünüz. Ha vaxt baxmaq istəsəz, inşallah yarım saat qabaqcadan deyin. Gələk baxaq. Qiymət də münasibdir. İnşallah şərhlərdə deyəcəm.